Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanacı Balayeli Maştağalı ve dostu Yalçın həbsdə olan həmkarı Rəşad Dağlının övladları ilə birgə xaricə səfərə yollanmışdı. O, Rəşad Dağlının oğlu Yusifi və qızı Bətülü öz övladı ilə bərabər Gürcüstana aparmışdı. Oxu24.com xəbər verir ki, onlar artıq Azərbaycana geri dönüblər. Bu barədə 12 yaşlı Yusif məlumat verib. Bu adam Yalçın əmi bir həftə bizim üçün əziyyət çəkdi. O atamın dostudur. Sağ olsun. Bir həftədə bütün Gürcüstanı gəzdirdi. Vətənə qayıdırıq. Atamdan ötürü çox darıxmışam. Oxu24.com xəbər verir ki, onlar artıq Azərbaycana geri dönüblər. Bu barədə 12 yaşlı Yusif məlumat verib.